Salam əziz müdavimlər, salam əziz izləyicilər. Növbəti izahımızda hər birinizi xoş gördük. Bugünkü izahımız səriştələr haqqında olacaq. Eyni zamanda səriştələr haqqında səriştələrə aid hansı ki testlər kanalımızda paylaşıb, onların hər birinin izahını verəcəm. Birinci növbədə səriştənin nə olduğunu vurğulayaq. Yəni, səriştə özü nə deməkdir? Səriştə bacarıq deməkdir. Burada söhbət məktəbə qədər təhsilin sonunda uşaqlarda formalaşdırılan bacarıqlardan deməkdir. Yəni, səriştə dedikdə, səriştə sözünün mənası oldu bacarıq. Və onu da qeyd edək ki, ümumiyyətlə məktəbə qədər təhsilin sonunda uşaqlarda formalaşdırılan səriştələr 3 kateqoriya üzrə formalaşdırılır. Birinci kateqoriyaya aiddir təfəkkürlə bağlı olan səriştələr. İkinci kateqoriya fəaliyyətlə bağlı olan səriştələr. Üçüncü kateqoriya dəyərlərlə bağlı olan səriştələr. Və hər üç kateqoriyanın ayrı-ayrılıqda öz səriştələri var ki, onlar haqqında izahımızda qeyd olunacaq. Birinci kateqoriyanı qeyd etmişdik, hansı təfəkkürlə bağlı olan səriştələr. Bura aiddir yaradıcılıq, eyni zamanda kreativlik, tənqidi təfəkkür, problem həll etmə, qərar qəbul etmə və müstəqil öyrənmə. Bunların hər biri aid oldu təfəkkürlə bağlı olan səriştələrə. Yaxşı, bəs yaradıcılıq dedikdə nə nəzərdə tutulur, kreativlik dedikdə nə nəzərdə tutulur? Artıq onu da qeyd edək ki, ümumiyyətlə bu səriştələrin formalaşdırılması hər bir yaş qrupuna uyğun olaraq aparılmalıdır. Yəni, hər bir yaş qrupuna uyğun olaraq uşaqlarda bu səriştələr formalaşdırılmalıdır. Biz götürək, məsəl üçün, məktəbə hazırlıq qrupuna aid olan səriştələrin uşaqlarda formalaşdırılması. Qeyd etdik ki, yaradıcılıq. Yaradıcılıq dedikdə buna misal olaraq biz əşyalardan qeyri-adi formada istifadəni göstərə bilərik. Yəni, necə başa düşək əşyalardan qeyri-adi formada istifadə etmək? Ən sadə bir nümunə, şüşə qapaqlarından uşaqlar robot hazırlayır. Artıq əşyadan uşaq qeyri-adi formada nə etdi? İstifadə etdi. Yəni, budur uşaqların yaradıcılığı, budur uşaqların kreativliyi. Və daha sonra qeyd etdik ki, tənqidi təfəkkürdür ki, artıq tənqidi təfəkkür səriştəsində uşaq bildiyi informasiya ilə yeni informasiya arasında eyniliyi müəyyənləşdirə bilir. Uşaq bildiyi informasiyayla yeni informasiya arasında fərqi müəyyənləşdirə bilirsə, artıq uşaqda tənqidi təfəkkür səriştəsi formalaşmış hesab olunur. Problem həll etmə səriştəsi dedikdə isə artıq problemin həlli ilə bağlı ehtimalların irəli sürməsidir. Uşaq müəyyən ehtimallar, müəyyən ideyalar irəli sürür ki, həmin problemin həlli yolları müəyyənləşdirilsin. Qərar qəbul etmə dedikdə isə artıq qrup fəaliyyətlərində uşaqlar sərbəst şəkildə qərar verir, qrup liderini özləri müəyyənləşdirir, ya da ki, təqdimat edəcək olan uşağı özləri müəyyənləşdirir. Yəni, uşaqlar sərbəst şəkildə qərar verməyi bacarırlar. Müstəqil öyrənmə dedikdə isə müstəqil öyrənməyə maraq nümayiş etdirməkdir. Yəni, fəaliyyət zamanı, məşğələ zamanı uşaq hardasa müstəqil öyrənməyə maraq nümayiş etdirir. Bu qeyd etdiklərimizin hər biri oldu təfəkkürlə bağlı olan səriştələrə və sonra gəlir ikinci kateqoriyamız fəaliyyətlə bağlı olan səriştələr. Bəs fəaliyyətlə bağlı olan səriştələrimiz hansılardır? Bura aiddir ünsiyyət, əməkdaşlıq, rəqəmsal savadlılıq, informasiya savadlılığı və maliyyə savadlılığı. Ünsiyyət dedikdə uşaqların ünsiyyət etiketlərinə riayət etməsidir. Ünsiyyət etiketləri hansılardır? Ən sadəsindən bəli, xeyir, çox sağ olun, buyurun, zəhmət olmasa, təşəkkür edirəm, minnətdaram. Bu kimi etiketlərin uşaqlarda istifadəsini müəllim formalaşdırmalıdır. Bu aiddir ünsiyyət səriştəsinə. Əməkdaşlıq dedikdə isə açar söz kimi ümumiyyətlə harda kollektiv fəaliyyət gördünüz, bilin ki, bu əməkdaşlıqdır. Yəni, kollektiv fəaliyyətdə uşaq iştirak etməyi bacarırsa, iştirak qaydalarına bələddirsə, bu aiddir əməkdaşlıq səriştəsinə. Növbəti səriştəmiz rəqəmsal savadlılıqdır ki, artıq burada informasiya kommunikasiya texnologiyalarını tanımasıdır. Telefon,
plaşiyet, kamteri uşaq tanıyır onları bir-birindən fərqləndirirsə, bu olur rəqəmsal savadlılıq. Bəs informasiya savadlılığı nədir? Bir çox müəllim bunu qarışdırır. İnformasiya savadlılığı dedikdə informasiya özü məlumatdır. Yəni, hər hansı bir məsələ haqqında uşağın məlumatlı olması, yəni informasiya barədə ilkin biliklərə, ilkin məlumatlara sahib olmaq aiddir informasiya savadlılığına və maliyyə savadlılığı da məlum olduğu kimi pul vahidlərinin tanıması, qənaət barədə uşaqlarda müəyyən məlumatların formalaşdırılması, bunların da hər biri aid oldu maliyyə savadlılığına. Daha sonra gəlir dəyərlərlə bağlı olan səriştələr. Bura aiddir milli kimliyin dərki və milli iftixar hissi, fəal vətəndaş mövqeyi, şəxsi və sosial məsuliyyət, demokratiya və insan hüquqlarına hörmət, mədəni müxtəlifliyə hörmət. Bunların hər biri aiddir dəyərlərlə bağlı olan səriştələrə. Milli kimliyin dərki və milli iftixar hissi dedikdə nə başa düşülür? Yəni, uşağın öz xalqı haqqında, xalqının tarixi, mədəniyyəti, dili, adət-ənənələri haqqında, dövlət rəmzləri haqqında məlumata sahib olması aiddir milli kimliyin dərki və milli iftixar hissinə. Fəal vətəndaş mövqeyi dedikdə isə artıq uşaq öz ölkəsi haqqında məlumata sahibdir, ölkəsini tanıyır, paytaxtını tanıyır, yaşadığı bölgə haqqında məlumata sahibdir. Yeri gələndə bu məlumatlar haqqında suallar verdikdə uşaq asanlıqla bunu cavablandırmağı bacarır. Şəxsi və sosial məsuliyyət dedikdə artıq burada davranış mədəniyyəti haqqında uşaqlarda formalaşan bacarıqlardır. Yəni, davranış mədəniyyəti dedikdə masa arxasında uşağın davranış qaydalarına riayət etməsi, səliqəli formada oturmaq olsun, qrup fəaliyyətlərində uşağın öz davranışına nəzarət etməyi olsun, bunların hər biri aiddir şəxsi və sosial məsuliyyətə. Demokratiya və insan hüquqlarına aid səriştəyə isə misal olaraq biz onu göstərə bilərik ki, insan hüquqları barədə uşaqlarda təsəvvürlərin formalaşdırılmasıdır. Əlbəttə ki, hər bir yaş qrupuna uyğun uşaqlarda insan hüquqları barədə, öz hüquqları barədə məlumat formalaşdırılmalıdır. Və mədəni müxtəlifliyə hörmət səriştəsi dedikdə isə artıq burada hər bir uşaq bilməlidir ki, irqindən, dilindən, dinindən, cinsindən asılı olmayaraq bütün uşaqlar üçün eyni təlim mühitinin formalaşdırılmasıdır. Bu da oldu mədəni müxtəlifliyə hörmət səriştəsi. Səriştələri qeyd etdik ki, 3 kateqoriya üzrə təsnif olundu. Birinci kateqoriya təfəkkürlə bağlı olan səriştələr aid oldu. Yaradıcılıq, tənqidi təfəkkür, problem həll etmə, qərar qəbul etmə və müstəqil öyrənmə. İkinci kateqoriyaya aid oldu fəaliyyətlə bağlı olan səriştələr. Ünsiyyət, əməkdaşlıq, rəqəmsal savadlılıq, informasiya savadlılığı və maliyyə savadlılığı və üçüncü kateqoriyamız dəyərlərlə bağlı olan səriştələr oldu ki, burada aiddir milli kimliyin dərki və milli iftixar hissi, fəal vətəndaş mövqeyi, şəxsi və sosial məsuliyyət, demokratiya və insan hüquqlarına hörmət, mədəni müxtəlifliyə hörmət. Bunların hər biri oldu, deməli, uşaqlarda formalaşdırılan səriştələr. İndi isə testlərimizin izahını verək. Birinci testimizdə qeyd olunub ki, kollektiv fəaliyyətdə iştirak qaydalarını bilmək hansı səriştəyə aiddir ilə doğru variant da qeyd olunub ki, əməkdaşlıq səriştəsidir. Biz qeyd etmişdik ki, ümumiyyətlə kollektiv fəaliyyət sözü harda görsəz, bilin ki, əməkdaşlıq səriştəsidir ki, uşaqlarda formalaşdırılır. Növbəti testimiz davranış mədəniyyəti haqqında məlumat. Artıq davranış mədəniyyəti haqqında məlumat aiddir şəxsi və sosial məsuliyyət səriştəsinə A bəndimizdə qeyd olunub. İrqindən, dilindən, dinindən və milli mənsubundan asılı olmayaraq təhsil hər kəs üçün əlçatan olmalıdır fikri hansı səriştəyə aiddir? İlə az əvvəl izahını qeyd etmişdik, aiddir bu mədəni müxtəliflik səriştəsinə. Növbəti testimiz. Tərbiyyəçi məşğələ zamanı uşaqlara müxtəlif janrlarda olan bədi əsərlərin məzmunu haqqında danışır. Lalə öyrəndiyi yeni informasiya ilə bildiyi informasiya arasındakı fərqi müəyyənləşdirir. Lalədə formalaşan səriştə. Qeyd etmişdik ki, yeni informasiya ilə bildiyi informasiya arasındakı fərqi müəyyənləşdirə bilirsə, yeni informasiya ilə bildiyi informasiya arasında eyniliyi müəyyənləşdirə bilirsə, bu aiddir hansı səriştəyə? Tənqidi səriştəyə. Doğru variant A bəndi tənqidi səriştə.
Orxan gün ərzində çox sağ olun. Zəhmət olmasa, təşəkkür edirəm kimi nitkitkitlərindən istifadə edir. Orxanda formalaşan səriştə əlbəttə ki, ünsiyyət səriştəsi olacaq ki, hər bir uşaqda bu səriştə formalaşdırılmalıdır. Növbəti testimiz tənqidi təfəkkür, qərar qəbul etmə, yaradıcılıq, nöqtələr, ardıcıllığı tamamlayın. Bunların hər biri tənqidi təfəkkür, qərar qəbul etmə, yaradıcılıq aiddir. Təfəkkürlə bağlı olan səriştələrə. A bəndində ünsiyyət. Ünsiyyət fəaliyyətlə bağlı olan səriştədir. Olmaz. B bəndində əməkdaşlıq. Əməkdaşlıq da fəaliyyətlə bağlı olan səriştədir. Olmaz. İnformasiya savadlılığı. Bəli, bu da fəaliyyətlə bağlı olan səriştədir. Amma müstəqil öyrənmə aiddir. Təfəkkürlə bağlı olan səriştəyə. Doğru variant müstəqil öyrənmə. Növbəti testimiz. Dəyərlərlə bağlı olan səriştələr sırasında verilə bilməz. Milli kimliyin dərki dəyərlər səriştəsinə aiddir. Fəal vətəndaş mövqeyi dəyərlər səriştəsinə aiddir. Əməkdaşlıq, qeyd etmişdi ki, əməkdaşlıq fəaliyyətlə bağlı olan səriştədir. Əməkdaşlıq aid deyil. Demokratiyada qeyd olunduğu kimi dəyərlərlə bağlı olan səriştədir. Təfəkkürlə bağlı olan səriştəni seçin. Qərar qəbul etmək. Elə qərar qəbul etmək hansı səriştəyə aid idi? Təfəkkürlə bağlı olan səriştəyə aiddir. Ünsiyyətdir, əməkdaşlıqdır, aiddir. Fəaliyyətlə bağlı olan səriştəyə, fəal vətəndaş mövqeyi isə aid oldu dəyərlərlə bağlı olan səriştəyə. Tərbiyyəçi tapşırıq zamanı uşaqlara verilən problemin həlli ilə bağlı ehtimallar irəli sürməyi tapşırır. Fəaliyyət zamanı Elçin problemin həlli üçün hər hansı bir ehtimal irəli sürə bilmir. Tərbiyyəçi Elçində hansı səriştəni formalaşdırmayıb? Əgər Elçin problemlə bağlı ehtimal irəli sürə bilmirsə, Elçində problem həll etmə səriştəsi formalaşmayıb. Problem həll etmə səriştəsi verilib D bəndində. Və bir də ümumiyyətlə səriştələrlə inkişaf xüsusiyyətlərinin sintez halında verilmiş testlər var ki, yəni hər bir səriştə uşaqlarda formalaşan inkişaf sahələriylə əlaqəli formada formalaşdırılır. Və həmin testlərin də izahını qeyd edim ki, sizlər üçün daha aydın olsun. Bu testlərimiz deməli aiddir uşaqlarda formalaşan mühakimə qabiliyyətlərinə. Bunların izahını növbəti izahlarımızda verəcəm. Və aha, gəldik yenə də səriştələr və inkişaf sahələrinə aid olan sintez testlərin izahına. Maliyyə kollektiv əməkdə iştirak etmir, müəllimin verdiyi tapşırığı yerinə yetirmir. Tərbiyyəçi malikdə hansı səriştəni formalaşdırmayıb? Bildiyimiz kimi bir çox müdavimin çətinlik çəkdiyi testdir. Xüsusi olaraq qeyd etmişəm ki, sizlər üçün izahını verim və hər biriniz üçün aydın olsun, hər biriniz üçün belə deyək ki, aydın olsun ki, testin variantı nəyə əsasən estetik və yaradıcı inkişaf olmalıdır. Ümumiyyətlə, biz bilirik ki, kollektiv əməkdə iştirak etmək aiddir estetik və yaradıcı inkişaf sahəsinə. Kollektiv əməkdə iştirak etmək dedikdə nə nəzərdə tutulur? Ona qeyd edək ki, ümumiyyətlə uşaqlarda sadə əmək bacarıqlarının formalaşdırılması, buna aid biz nəyi misal göstərə bilərik? Elə ən sadə böyüklərin nəzarəti altında uşağın geyinməsi, soyunması, paltarını səliqəli yığması, ayaqqabını səliqəli qoyması, bunların hər biri uşaqda formalaşan əmək bacarıqlarıdır. Və bu əmək bacarıqlarına plus kollektiv əməkdə iştirakı da əlavə edə bilərik ki, məsəl üçün qrup otağının səliqəyə salınması, oyuncaqların səliqəli yığılması kollektiv əməkdir. Bunların hər biri uşaqlarda estetik və yaradıcı inkişaf sahəsində formalaşır. Və qeyd olunub ki, estetik bizdən eyni zamanda səriştə də soruşulur. Estetik yaradıcı inkişaf sahəsi və qeyd etmişdik ki, kollektiv əmək varsa burada hansı səriştədən söhbət gedir? Əməkdaşlıq səriştəsindən söhbət gedir. Doğru variant olacaq estetik yaradıcı və inkişaf sahəsi, əməkdaşlıq səriştəsi. Aynur vətəni, yaşadığı bölgə, özü və ailə üzvləri haqqında tərbiyəçinin ona verdiyi sualları ətraflı cavablandırır. Aynurda hansı inkişaf sahəsi və ona və hansı səriştə formalaşıb? Biz bilirik ki, ümumiyyətlə özü haqqında, vətəni haqqında, yaşadığı bölgə haqqında sualları cavablandırırsa, bu idraki inkişaf sahəsinə aiddir. Eyni zamanda
Uşaq əgər bu deməli bir dəqiqə testimiz getdi, bir dəqiqə üzrlə hesab edin. Eyni zamanda vətən haqqında, yaşadığı bölgə haqqında məlumatlı qeyd etmişdik. Hansı səriştəyə aiddir? Fəal vətəndaş səriştəsi və fəal vətəndaş mövqeyinin formalaşdırılması və idraki inkişaf səriştəsi. Doğru variant testimiz oldu B bəndi. Uşaqlar məşğələ zamanı müstəqil seçilmiş mövzular üzrə bir neçə hissədən ibarət konstruksiyanı tamamlayır. Uşaqlarda formalaşan səriştə və inkişaf sahəsi. Ümumiyyətlə, uşaqlarda konstruksiyanın tamamlanması yaradıcılıq tələb edir ki, bu estetik və yaradıcı inkişaf sahəsinə aiddir. Artıq uşaq onu müstəqil şəkildə seçirsə, bu müstəqil öyrənmə səriştəsidir. Cavabımız olacaq estetik və yaradıcı inkişaf sahəsi, müstəqil öyrənmə səriştəsi. Və növbəti testimiz qrup işi zamanı uşaqlar qrup liderini seçir. Təqdimat edəcək olan qrup üzvünü müəyyənləşdirir. Tərbiyəçi uşaqlarda hansı səriştəni inkişaf etdirib? Əgər uşaqlar müstəqil şəkildə, sərbəst şəkildə qrup liderini seçirsə, uşaqlarda qərar vermək səriştəsi, yəni qərar qəbul etmək səriştəsi formalaşıb. Cavabımız olacaq qərar qəbul etmək. Masa arxasında davranışını ümumi qaydalara əsasən tənzimləyən Nurayda tərbiyəçi hansı inkişaf sahəsini və hansı səriştəni formalaşdırıb? Masa arxasında davranış qaydalarının inkişaf etdirilməsi fiziki inkişaf sahəsinə aiddir. Eyni zamanda bunları əgər uşaq nümayiş etdirirsə, şəxsi və sosial məsuliyyət səriştəsinə aiddir. Cavabımız olacaq fiziki inkişaf sahəsi, şəxsi və sosial məsuliyyət səriştəsi. Və növbəti sonuncu testimizin izahını verim. Yeni gələn Samir başqa dildə danışdığı üçün uşaqlarla ünsiyyət qurmaqda çətinlik çəkir. Yusif oyuncağını Samirlə paylaşaraq onunla dostluq etməyə cəhd edir. Samirdə formalaşan inkişaf sahəsi və səriştə. Biz qeyd etmişdik ki, ümumiyyətlə uşaqlardan ayrıseçkiliyin salınmaması, yəni dilindən, dinindən asılı olmayaraq bütün uşaqlar üçün eyni təlim mühitinin formalaşdırılması aiddir mədəni müxtəliflik səriştəsinə. Və uşaqda bunun formalaşdırılması hansı inkişaf sahəsinə aid olacaq? Əlbəttə ki, sosial inkişaf sahəsinə. Doğru variantımız sosial inkişaf sahəsi və mədəni müxtəliflik səriştəsi olacaq. İzahımız bu qədər. Hər birinizə uğurlar.